Varovski dairəsində satışa çıxmış eksklüziv villamızı sizlərə təqdim edirəm. Villanın həyət hissəsini görürsünüz. 4,5 sot torpaq sahəsində inşa edilmiş 4 mərtəbədən ibarət olan bir tikilidir. Yeni və keyfiyyətli təmir olunub, təmirdən sonra çox da yaşayış olmamışdır. Ümumi sahəsi 512 kvadrat metrdir və 6 otaqdan ibarətdir. 5 sanitar qovşağı var və birinci mərtəbə 100 kvadrat metrlik 2 avtomobillik bir qarajdan ibarətdir. Heydər Əliyev parkının Azadlıq metro stansiyasının tam yaxınlığında yerləşir. Birinci xəttdə asfalt yolun üstündə villalar cərgəsində yerləşir. Qiyməti də olduqca münasibdir. Yazı hissəsində sizlər üçün qeyd olunacaq. Qeyd etdiyim kimi 512 kvadrat metrlik 6 otaqdan və 5 sanitar qovşaqdan ibarət olan 4 mərtəbəli bir tikilidir. Bura mənzilin mansard hissəsidir. Bəli, ətraflı məlumat üçün istənilən vaxt bizimlə əlaqə saxlaya bilərsiniz və nəzərinizə çatdırım ki, bu ətrafda bizdə 2 və 7 sot satışda olan kupçalı torpaq sahələrimiz də mövcuddur. Gördüyünüz kimi mansard hissəsi genişdir. Bu sanitar qovşaqlardan biridir və bu isə mənzil villamızın qaraj hissəsi.